Hürmetli İktisadi Forum izleyicileri, salam. Hoş gelmişsiniz İktisadi Forum'a. Bugünkü müzakirəmiz pandemiyanın çox uşaqlı ailələrə təsirinə həsr olunacaq. Əlbəttə ki, bu həm əhəmiyyətli, həm maraqlı bir mövzudur. Bildiyimiz kimi, ümumiyyətlə pandemiya həm Azərbaycanda, həm bütün dünyada təsirləri xüsusən də həssas qruplara daha böyük dərəcədə olub. Həssas qruplar deyəndə kimlər nəzərdə tutulur? Çox uşaqlı ailələrdir, işsizlərdir, ahıllardır. Bax, bu həssas qruplara pandemiyanın təsirləri, yəni müşahidələr onu göstərir, daha güclü olur. Azərbaycanda da bu məsələləri, bu təsirləri araşdırmaq üçün müəyyən tədqiqatlar aparılıb, təhlillər aparılıb. O cümlədən çox uşaqlı ailələrə pandemiyanın təsiri ilə əlaqədar bizim araşdırmaçılar müəyyən demək axtarışlar aparıblar, həmi qanunvericilik baxımından bu nə deməkdir, digər tərəfdən sorğular keçirilib, insanlarla, yəni çox uşaqlı ailələrlə görüşlər olub. Və tədqiqatçılarımız çalışıb ki, bu təsirləri daha yaxından öyrənsinlər. Bugünkü bizim müzakirəmizdə yaxşı tanıdığınız iqtisadçı alim, iqtisadiyyat elmləri üzrə fəlsəfə doktoru Azər müəllim Mehdiyev iştirak edir. Azər müəllim eyni zamanda İqtisadi Təşəbbüslərə Yardım Mərkəzinin sədridir. Və digər bizim qonağımız Xalid müəllim Vahidoğludur. Xalid müəllim də jurnalistdir. O da bu mövzuda xüsusi bir araşdırma aparıb. Biz bu araşdırma ilə də burada tanış olacağıq, belə imkanımız olacaq. Çox maraqlı sorğular keçirilib, görüşlər keçirilib. Amma hər şeydən öncə mən istərdim, Azər müəllimdən xahiş edim ki, apardığı tədqiqatlarla bizi tanış etsin. Yəni, məqsəd nə idi, hansı istiqamətlərdə təhlillər aparılıb və nəticələr nədən ibarət olub, mümkünsə Azər müəllim, xahiş edirik, bölüşün. Buyurun, Azər müəllim. Təşəkkür edirəm, Sabit bəy. Mən də bütün tamaşaçıları salamlayıram. Doğrudan da ötən il, belə deyək, bütün dünyanı bürümüş olan bu COVID-19 pandemiyası ölkə iqtisadiyyatına, ölkə cəmiyyətinin müxtəlif sahələrinə öz təsirini göstərib. Ancaq onun təsiri xüsusilə cəmiyyətin həssas qruplarına xüsusilə qeyd olunmalıdır. Yəni, cəmiyyətin elə xüsusi həssas qrupları var ki, onlara bu cür pandemiya və onun yaratdığı karantin şəraitinin təsirləri çox ciddi olur. Və bununla bağlı, təbii ki, ötən il ölkədə müxtəlif qurumlar tərəfindən aparılan müxtəlif tədqiqatlar var. İqtisadçılar onun xüsusilə iqtisadi təsirlərini, iqtisadiyyat müxtəlif sektorlarına təsirini qiymətləndiriblər. Eyni zamanda, belə deyək, ayrı-ayrı qruplar, elə biz də, belə deyək, bir tədqiqat çərçivəsində bu pandemiyanın xüsusilə həssas qruplar olan işsizlərə, ahıl şəxslərə və çox uşaqlı ailələrə təsirini qiymətləndirməyə çalışdıq. Mən bu tədqiqatda pandemiyanın Azərbaycanda çox uşaqlı ailələrə təsirlərini araşdırmağa çalışdım. Daha doğrusu, pandemiyanın təsirlərindən çox pandemiyanın təsirlərinə məruz qaldığı şəraitdə çox uşaqlı ailələrə münasibətdə hökumət hansı dəstək tədbirlərini həyata keçirib. Yəni, sorğuda əsas bizim tədqiqatımızda araşdırmalı olduğumuz məsələ elə bu idi. Bu pandemiya dövründə çox uşaqlı ailələrə dövlət tərəfindən, hökumət tərəfindən ayrı-ayrı qurumlar tərəfindən hansı dəstək tədbirləri olub? Təbii ki, mövzunu haqqında danışarkən xüsusi vurğulamalıyıq ki, biz burada məhz qeyd olunan məsələni araşdırırıq. Yəni, predmetimiz məhz COVID-19 pandemiyası dövründə, yəni karantin tədbirləri şəraitində çox uşaqlı ailələrə göstərilən dəstək məsələsidir. Ümumiyyətlə, ölkədə çox uşaqlı ailələrə münasibətdə hökumətin siyasəti necə olmalıdır sualı bu tədqiqatda müəyyən qədər araşdırılsa da, ancaq bizim predmetimiz deyil. Çünki bu biraz fərqli mövzudur. Ancaq burada eyni zamanda bunların kəsişdiyi bir məqam var. Bunu da qeyd eləməliyik. Sonraki məqamlarda biz tədqiqat haqqında danışanda
belə deyək ki, toqquşma, fikir toqquşması olmasın. Əslində, bütün ölkələrdə biz araşdırma zamanı gördük ki, dünyanın bütün ölkələrində pandemiya dövründə çoxuşaqlı ailələrə göstərilən yardımlar əslində həmin dövrə qədər, yəni ənənəvi olaraq hökumətlərin bu qrupa yönəlik apardığı siyasətin davamı olaraq ortaya çıxır və əlavə olaraq üstəliklə onlara bu pandemiya dövrünün şərtlərinə məsul olaraq xüsusi tədbirlər həyata keçirilir. Hər şeydən əvvəl onu qeyd etməliyik ki, niyə çoxuşaqlı ailələr xüsusi əsas qrup hesab olunur? Əslində, bu siyasətdə, hökumətin siyasətində yeni bir şey deyil. Bütün beynəlxalq təşkilatların sənədlərində xüsusilə minilliyin inkişaf məqsədlərindən üzvbəri BMT-nin qaldırdığı o sənədlər və indi də 2030-cu ilə qədər olan dövrdə davamlı iqtisadi inkişaf konsepsiyasında müxtəlif o həssas qruplarla yanaşı, çox uşaqlı ailələr də xüsusi həssas qrup hesab olunur və Azərbaycanda da 2018-2015-ci illərdə Azərbaycan Respublikasında yoxsulluğun azaldılması dövlət proqramında o cür belə deyək ki, proqramında xüsusi olaraq qeyd olunmuşdur ki, çox uşaqlı ailələr ən yüksək risk qrupuna aiddir. Bu da belə deyək ki, xüsusilə bu çox uşaqlı ailələrdə gəlir səviyyəsinin aşağı olması, onların ailədə uşaqların sayının çox olması səbəbindən müxtəlif növ xidmətlərə belə deyək, əlçatanlıq səviyyəsinin yetərli olmamasından qaynaqlanır. Ona görə də biz tədqiqat zamanı iki suala cavab axtardıq. Birincisi, çox uşaqlı ailələrdə pandemiya şəraitində məruz qaldığı təsirlər nədən ibarətdir? İkincisi, bu təsirlərin azaldılması istiqamətində onlar hansı belə deyək, dəstək tədbirləri ilə əhatə olunurlar? Pandemiyanın təsirləri xüsusilə karantin dövründə müxtəlifdir. Bununla bağlı artıq uzun müddət müzakirələr də gedir. Xüsusilə karantin rejiminin elan olunması, iş yerlə bir çox işlərin dayanması, ailələrdə belə deyək ki, işləyən şəxslərin işdən olması kimi hallar mövcud ola bilər. Düzdür, məsələn, büdcə təşkilatlarında çalışanlar üçün bu problem o qədər ciddi olmasa da, özəl sektorda çalışanlar bu problemlə üzləşdilər. Və yaxud xüsusilə özəl sektorda da yalnızlı əməklə deyil, özünə işləyən ailələrdə ki, hansı ki, valideynlər özünə məşğulluqla fəaliyyət göstərirlər, onlar bu problemlə daha ciddi üzləşdilər. Ona görə də karantin dövrdə çoxuşaqlı ailələrin üzləşdiyi ilk problem olaraq məhz həmin o, belə deyək ki, onların gəlirlərinin azalması və bu dövrdə xüsusilə təhsillə bağlı, distant təhsilə keçidlə bağlı çoxuşaqlı ailələrin olduğu evlərdə bütün uşaqların o distant təhsil üçün lazım olan vasitələrlə təminat məsələsi, kompüterlə, smartfonla, internetlə və s. bunların təminat məsələsi ortaya çıxdı. Gün ərzi evdə olmağın ailə daxili münasibətlərdə yaratdığı gərginlik və s. kimi hallar var. Və bu səbəbdən də təbii ki, bu problemləri aradan qaldırmaq üçün dünyanın müxtəlif ölkələrində çoxuşaqlı ailələrə münasibətdə həm dövlət tərəfindən maddi dəstək proqramları, həm ayrı-ayrı hökumət qurumları tərəfindən mənəvi dəstək və ailə daxili münasibətlərdə boş vaxtların, arzuda vaxtların şən keçirilməsi, ailə daxili münasibətlərdə gərginliyin aradan qaldırılması, məişət zorakılığının aradan qaldırılması və s. istiqamətlərdə müxtəlif tədbirlər həyata keçirilirdi. Və bütün bu tədbirlər yenə deyim ki, həmin ölkələrdə çoxuşaqlı ailələrə münasibətdə həyata keçirilən ənənəvi hökumət siyasətinin davamı olaraq ortaya çıxırdı. Ki, ölkədə çoxuşaqlı ailələrin özünün dəstəklənməsinə aid siyasət varmı? Bu sualə ilə bəlkə biz də cavab verə bilərik. Azərbaycanda hazırda çoxuşaqlı ailələrin dəstəklənməsinə aid xüsusi hökumət proqramı varmı? Sual bir tərəfdə ondan ibarətdir ki, çoxuşaqlı ailə dedikdə nə başa düşülür? Hansı ölkələr bu siyasəti nə məqsədlə həyata keçirirlər? Xüsusilə demoqrafik problemi olan ölkələr çoxuşaqlı ailələrə xüsusi əlavə proqramlar həyata keçirirlər. Ancaq Avropanın, məsələn, Amerikanın inkişaf etmiş ölkələrində ümumiyyətlə uşaq sayından asılı olaraq ailələrə müxtəlif dəstəklər olur. Söhbət yalnız çoxuşaqlı ailələrdən getmir, ümumiyyətlə uşaqlı ailələrdən gedir. Azərbaycana gəldikdə isə ayrıca dövlətin, hökumətin hər hansı bir çoxuşaqlı ailələrə münasibətdə xüsusi dəstək proqramları əslində
Xüsusi bu məqsədə yönəlik proqram yoxdur. Ancaq Azərbaycanda əsasən bütün az gəlirli ailələri o cümlədən də nəzərə alsaq ki, gəlirləri səviyyəsi, adam başına düşən gəlir səviyyəsi minimum istehlak səbətindən aşağı olan ailələr əksər hallarda məhz çoxuşaqlı ailələr olur. Və bunlara yönəlik ümumi bir dövlət proqramı var. Bu da bilirik ki, ünvanlı dövlət sosial yardımı haqqında proqramdır. Və bu proqrama görə əgər adam başına adə gəlirlər, məsələn 2020-ci ildə 160 manatdan aşağı olursa, həmin o fərqin ödənilməsi üçün ünvanlı dövlət sosial yardımı verilir. Təbii ki, bundan da qaynaqlanan ailələr arasında əksəriyyəti çox uşaqlı ailələr olur. Daha bir xüsusi proqram biz qeyd edə bilərik. Azərbaycanda 6 və çox uşağı olan, yəni adı 5-dən çox uşağı olan gedir, ancaq reallıqda 6-cı uşağın orada dünyaya gəlib ən azı 1 yaşa çatması tələb olunur. Yəni bu baxımdan biz deyə bilərik, 6-dən çox uşağı olan analara hər ay, hər uşaq hesabı ilə 55 manat təqaüd verilir. Xüsusi, belə deyək, müavinət verilir. Xüsusi bu qrupa yönəlik proqramlar bunlardır. Bu pandemiyaya qədər olan proqramlardır. Bir də vergi məcəlləsində belə deyək ki, bir bənd var. Himayəsində azı 3 nəfər və gündüz təhsil alan 23 yaşında da uşaqları olan ailələrdə valideynlərindən birinin vergi tutulan gəlirinin məbləği 50 manat azaldılır. Bax, belə bir proqramlar həyata keçirilirdi Azərbaycanda çox uşaqlı ailələrə münasibətdə. Bundan əlavə hər hansı bu kateqoriyaya aid və xüsusi proqram yoxdur. Olan proqram maddi dəstək proqramları belə deyək. Ancaq pandemiya dövründə bayaq dediyimiz səbəblərdən hansı ki, pandemiya xüsusilə çox uşaqlı ailələrə münasibətdə bu əlavə tədbirlərin görülməsini zəruri edir. Bu dövrdə biz hökumətin həmin o pandemiya ilə bağlı tədbirlər planında konkret olaraq bu qrupa yönəlik hər hansı bir tədbir görmədik. Yəni, ümumi xarakterli tədbirlər idi. İşlidir, belə deyək ki, iş yerindən məhrum olmuş təbəqələrə yönəlik bilirik ki, 190 manat müavinətin verilməsi var idi. Əvvəlki, belə deyək, mövcud proqramlar davam etdirilməklə. Bir də kiçik orta sahibkarlığın dəstəklənməsi və iş yerlərinin qorunub saxlanmasına yönəlik tədbirlər idi. Və yaxud ailələrdə pandemiya dövründə elektrik enerjisindən istifadə limitinin qaldırılması kimi proqramlar var idi. Ancaq xüsusi bunlara yönəlik bir proqramlar yox idi. Ancaq eyni zamanda belə bir proqramın həyata keçirilməsi üçün və yaxud çoxuşaqlı ailələrə yönəlik belə bir proqramların həyata keçirilməsi üçün önəmli olan ondan ibarət idi ki, hökumət və yaxud hökumət qurumları nə dərəcədə ölkədə çox uşaqlı ailələrin mövcudluğu haqqında məlumatlıdır. Yəni, bu çox uşaqlı ailələr dislokasiyası nədən ibarətdir? Harada yerləşir bunlar? Onlar hansı problemlərlə üzləşir? Bu kimi və digər kimi sualların cavabı önəmli idi ki, siyasətin həyata keçirilməsi üçün ilk növbədə bu sualların cavabı olsun. Və bununla bağlı, məsələn, biz Dövlət Statistika Komitəsinin saytını araşdırdıq. Orada xüsusi olaraq çox uşaqlı ailələrə yönəlik hər hansı bir statistikaya rast gəlmədik. Sadəcə olaraq mövcud statistikalar hər 10 ildən bir keçirilən qeydiyyatla bağlı idi ki, Azərbaycanda əhalinin siyahıya alınması nəticələrlə bağlı idi. Məncə, ayrı-ayrı qurumlara yönləndirilən sorğular və onlara verilən cavablarla bağlı Xalid bəy daha yaxşı məlumat verə bilər, çünki sorğuları o göndərmişdi, cavablar da ona gəlmişdi. Bəlkə də bu yerdə Xalid bəyi dinləyək, sonra mən yenə tədqiqatın nəticələri haqqında belə deyək fikirlərini davam elətdirəm. Təşəkkür edirəm, Azər müəllim. Mən demək belə anladım ki, və özüm də vaxtı ilə baxmışdım müvafiq normativ sənədlərə, mənim təsiratım belədir ki, indiyənə kimi vahid bir qanunvericiliklə təsdiq edilən bu məfhuma dair, yəni hansı ailə çox uşaqlı ailə sayılır? Bax, buna dair konkret hüquqi norma var mı vahid? Yoxsa ki, müxtəlif qanunvericilik aktlarında bu çox uşaqlılıq nə deməkdir, yanaşmalar fərqlənir? Satmam, yoxdur. Azərbaycan qanunvericiliyində çox uşaqlı ailənin müəyyənliyi yoxdur. Elə yer gəlmişkən deyək ki, 2013-2014-cü illərdə
Ailə, qadın, uşaq problemləri üzrə Dövlət Komitəsi tərəfindən belə bir qanun layihəsi hazırlandı. Çox uşaqlı ailələrin dəstəklənməsi ilə bağlı. Orada buna aid bir cəhd var idi ki, 5 və daha çox uşağı olan ailələr çox uşaqlı ailə hesab olunsun. Ancaq o qanun bir qədər həmin dövrlərdə müəyyən səviyyələrdə müzakirə olunsa da, nədənsə o qanun sonradan gündəmdən çıxarıldı. Hər hansı müzakirə olmadı. Hətta o qanunda Kəhrəman Ana adının bərpası məsələsi də qaldırılırdı və çox uşaqlı ailədə müəyyən dəstəklərin verilməsi məsələsi nəzərdə tutulurdu. Gündəlikdən çıxdı və ümumiyyətlə Azərbaycan hökumətinin siyasətində bu yön çox uşaqlı ailə kriteriyasının, meyarasının müəyyənləşdirilməsi məsələsi yoxdur. Yəni bu, təbii ki, bu özü bir araşdırma tələb edən məsələdir ki, olmalıdırmı? Ona görə ki, məsələn, Azərbaycanda ümumiyyətlə demoqrafik bir problem varmı? Bununla bağlı hələ ki, bir xüsusi narahatçılıq yoxdur. Baxmayaraq ki, Azərbaycanda məsələn, ümumi nəsil vermə əmsalı 2005-2010-cu illərdə 2.3 olub, 2011-ci ildə 2.4 olub, hazırda bu artıq 1.8 səviyyəsinə düşüb və nəsil vermə əmsalı adətən 2-dən aşağı olanda artıq müəyyən həyəcan doğuran məqamlar olur. Yəni, əhali azalmağa doğru gedir də. Azalmağa doğru meyil gedir. Yəni bu tendensiya bu gün Avropada, Yaponiyada, Rusiya kimi bir çox ölkələrdə mövcuddur və həmin ölkələrdə də uşaqların doğulmasının stimullaşdırılmasına yönəlik xüsusi proqramlar həyata keçirilir. Ancaq Azərbaycan üçün belə deyək ki, proqram yoxdur. Hətta ancaq eyni zamanda Azərbaycanda çox uşaqlı ailələrin, yəni məsələn belə deyək də, bunun bir müəyyənliyi olmasa da fərz eləyək ki, indiki məqamlarla götürəndə 4 və daha çox uşağı olan ailələr çox uşaqlı ailə hesab olunarsa, bunların sayı Azərbaycanda artıq hər 10 ildən bir kəskin azalmağa başlayır. Məsələn, 1999-cu ildə Azərbaycanın 4 və daha çox uşaqlı ailələrin sayı 214 min ailə idisə təqribən. 2009-cu ildə bu 127 min, 126.700 ailəyə düşüb. Yəni, haradasa biz 80%-ə qədər bir azalma görürük. Üzürsən, yəni 2 dəfəyə qədər bir azalma görürük. 2 dəfədən az bir qədər az olmaqla. Məsələn, biz də bu tədqiqat çərçivəsində belə deyək ki, həmin o statistikanın mümkün variantlar arasında yoxlama aparanda biz belə qənaətə gəldik. Hazırda Azərbaycanda 2020-ci ildə təqribən 75-80 min ailə ola bilər. 4 və daha çox uşaqlı ailələr. Yəni bu da onu göstərir ki, getdikcə belə ailələrin sayı azalmağa başlayır. Bunun səbəbi nədir? Mən təbii ki, bunun haqqında fikirlər yürütmək olar, hipotezlər yürütmək olar. Ancaq bu, mənə elə gəlir ki, indi biz onu müzakirə etməli deyilik. Çünki bu xüsusi bir araşdırma tələb edir. Hətta o da xüsusi araşdırma tələb edir ki, niyə Azərbaycan əvvəllər ənənəvi olaraq çox uşaqlı ailələrdən ibarət bir, belə deyək ki, məkan hesab olunurdu. Ancaq indi bu azalmağa doğru gedir. Və ümumiyyətlə, o sualda belə deyək, xüsusi araşdırma tələb edir ki, ümumiyyətlə Azərbaycanda çox uşaqlı ailələrin stimullaşdırmasına yönəlik addımlar atılmalıdırlarmı? Çünki bununla da bağlı alimlərin, tədqiqatçıların, praktiklərin fikirləri müxtəlifdir, fərqlidir və müxtəlif ziddiyyətli məqamlar var orada. Təşəkkür edirəm, Azər müəllim. Mən belə bir şeyə rast gəlmədim, bir demoqrafik dövlət siyasəti kimi bir şeyə. Bəlkə sizin tədqiqatlar nəticəsində belə bir şey varmı ki, Azərbaycanda ümumiyyətlə gələcəyə yönələn dövlətin, dövlət demoqrafik siyasət deyilən bir şey varmı? Yəni biz var, belə olub. Məsələn, Azərbaycan Respublikasında demokratiya və əhali sakinliyi dövlət proqramı olub 2004-cü ildə. O proqram üçün müddət qoyulmamışdı. Yəni, orada da belə deyək ki, xüsusilə çox uşaqlı ailələrə yönəlik hər hansı bir stimullaşdırma tədbirləri nəzərdə tutulmadı. Ümumiyyətlə, uşaqların sayını çoxaldılmasına yönəlik. Son illər mən elə bu ötən il, belə deyək, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin, belə deyək, daha doğrusu Nazirliyinin mətbuata verdiyi açıqlamalardan belə başa düşdüm ki, hal-hazırda Azərbaycanda elə demoqrafiya əhali sakininin inkişafı sahəsində növbəti proqram üzərində iş gedir. Düzdür, proqramın hər hansı bir konturları haqqında hələ ki məlumat yoxdur mətbuatda. Ancaq belə bir siyasət sənədinin, belə bir proqram sənədinin işlənilməsi haqqında məlumatlar mətbuatda sızılıb. Təşəkkür edirəm. Təşəkkür edirəm, Azər müəllim. Xalid müəllim, siz xüsusi jurnalist araşdırması aparmışsınız.
bu mövzuda, yəni pandemiyanın çox uşaqlı ailələrə təsirləri mövzusunda. Ümumiyyətlə, bu araşdırmanın detalları haqqında məlumat xahiş edərdim ki, verəsiniz. Yəni, məqsəd nə idi? Konkret olaraq, hansı qrup suallara siz cavablar tapmağa çalışmışsınız? Kimlərlə görüşmüşsünüz? Kimin arasında soru keçirilib? Buyurun, Xalid müəllim. Təşəkkür edirəm Sabit bəy bu əhəmiyyətli mövzunu müzakirəyə çıxardığınız üçün. Azərbay da qeyd etdi, COVID-19 pandemiyası dövründə pandemiyanın həssas qruplara təsiri daha çox oldu. Və biz də Azərbay dediyi tədqiqat çərçivəsində 3 qrupdan olan şəxslərə pandemiyanın təsirlərini öyrənməyə çalışırdıq. Bu işsizlər idi, ahıllar idi və çoxuşaqlı ailələr idi. Təbii ki, bunların içərisində daha çətin durumda olan çox uşaqlı ailələr hesab olunurdu və biz ilk dövrdən də bilirdik ki, hökumətin bu istiqamətdə xüsusi pandemiya yönəlik tədbirləri yoxdur. Ona görə öyrənməyə çalışırdıq ki, heç olmasa pandemiya dövründə həmin ailələrə yönəlik hansı sosial müdafiə tədbirləri həyata keçirilir. Bu səbəbdən aidiyyatı qurumlara sorğu ünvanladıq. Bu Dövlət Statistika Komitəsi idi, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi idi, Ailə, Qadın, Uşaq Problemləri üzrə Dövlət Komitəsi idi, Milli Məclisin Sosial Siyasət Komitəsi və həmin komitədə təmsil olunan millət vəkilləri idi. Eyni zamanda Milli Məclisin digər deputatlarına, hansılar ki, mediyaya açıq idi, buna əhəmiyyət verməyə çalışırdıq, çünki maraqlıydıq ki, cavablar alaq. Həmin millət vəkillərinə suallar ünvanlamışdıq. Dövlət qurumlarından aldığımız cavablar bir-birini tamamlamırdı Sabit bəy, bəzən bir-birini təksib edirdi. Çünki həmin cavablar da analiz edəndə biz görürdük ki, çoxuşaqlı ailələr kimlər hesab olunur. Hətta bu terminin özü ilə bağlı aydın bir fikir yoxdur. Məsələn, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin verdiyi cavabda qeyd olunurdu ki, Azərbaycanda 5 və daha çox uşağı olan, yəni əgər ailədə 6-cı uşaq doğulursa, o 1 yaşından çatandan sonra deməli çox uşaqlı ailənin valideyninə anaya müavinət ödənilir. Azərbay vurğuladı 55 manat miqdarında. Ailə, uşaq və qadın problemləri üzrə Dövlət Komitəsi isə bildirirdi ki, Azərbaycanda 4 və daha çox uşağı olan ailələr çox uşaqlı hesab olunur və komitə onlara yönəlik müəyyən tədbirlər həyata keçirilib. Komitənin həyata keçirdiyi bu tədbirlər daha çox həmin ailələrə informasiya dəstəyinin göstərilməsi olub, marifləndirmə istiqamətində tədbirlər olub və bəzi ailələrə ərzaq yardımının göstərilməsi ilə tamamlanıb. Amma Azərbaycanda nə qədər çox uşaqlı ailə var və onların sayı ölkənin regionları üzrə paylanması necədir? Bununla bağlı təəssüf ki, biz sualımıza aydın cavab ala bilmədik. Dövlət Statistika Komitəsi bizə verdiyi cavabda göstərmişdi ki, Azərbaycanda sonuncu əhalinin siyahıya alınması 2009-cu ildə aparılıb. Həmin siyahılmanın nəticəsi isə hazırda tam hazır olmadığı üçün indiki dövrdə məlumat verə bilməzlər ki, nə qədər çox uşaqlı ailə var. Eyni zamanda əlavə qeyd etmişdilər ki, bizdə xüsusi bu kateqoriyalar üzrə bölgə aparılmır. Yəni, bizdə məlumat yox, olmayacaq ki, ölkənin hansı regionunda nə qədər çox uşaqlı ailə var. Bu bölgə həm də Ailə Qadın Uşaq Problemləri Dövlət Komitəsi tərəfindən də aparılmır və Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən də aparılmır. Ona görə, yəni, dövləti təmsil edən qurumların özlərində mənim təsəvvürümə görə aydın bir mənzərə yoxdur ki, bu ailələr nə qədərdir, sayı nə qədərdir, həmin ailələrdə nə qədər uşaq böyüyür və onların hansı problemləri mövcuddur. Ümumi tədbirlər həyata keçirilmişdi, verilən cavablar əsasında biz yalnız bu qənaətə gəldik. Həmin tədbirlər Azərbay vurğuladı, mən təkrarlamaq istəmirəm. Ailələrə 190 manat bir dəfəlik müavinətin verilməsi, ünvanlı dövlət sosial yardımının əhatə etdiyi ailələrin sayı və nazirlik xüsusi vurğuluyordu ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məhz həmin ünvanlı dövlət sosial yardımı alan ailələrin çoxu uşaqlı ailələr və az təminatlı ailələrdir. Onların içərisində bu şəxslər təmin olunur. Amma bir məlumat Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin verdiyi yalnız bir məlumat diqqətimizi çəkdi. Bu da onlar 2009-cu ilin siyahıya alınmasına istinad etmişdilər və göstərirdilər ki, Azərbaycanda 4 və daha çox uşaqlı ev təsərrüfatlarının sayı 126.7 min ev təsərrüfatıdır və
Bu da deməli həmin dövrdə ev təsərrüfatlarının 9.7%-ni təşkil edirdi. Yəni yalnız bu informasiyanı verməklə kifayətlənmişlər. Ona görə biz tədqiqatı tamamlamaq üçün digər mənbələrə çıxış imkanı əldə etmək istədik. Xüsusən Dövlət Statistika Komitəsinin saytında illər üzrə uşaqların doğum ardıcıllığı var idi. Mən onları məlumatları götürüb tutuşdurmağa çalışdım və görüm ailələrin sayı necə dəyişib ötən illər ərzində. Yəqin ki, tamaşaçılar üçün də maraqlı olar. Ona görə mən 4 və 5 daha çox uşağı olan ailələrin sayını səsləndirmək istəyərdim. Deməli, 1990-cı il siyahıya alınmasına görə Azərbaycanda 4-cü uşağı olan ailələrin sayı 13.558 olub. 1999-cu ildə bu rəqəm təxmini 2 dəfəyə yaxın azalıb, 6.920 olub. 2000-ci il siyahıya alınmasında bir qədər də azalıb, 6.149-a düşüb. 2009-cu il siyahıya alınmasında 2 dəfəyə yaxın azalıb, 2.900-ə düşüb və 2019-cu ilin siyahıya alınmasında bu rəqəmdə bir qədər biz artım görürük. 4.049-a çatıb. 5-ci və daha çox uşağı olanların sayı isə 1990-cı ildə 9.886 olub. 99-cu ildə 3 dəfə azalıb, 3.385 olub. 2000-ci il siyahıya alınmasında 2.940 olub. 2009-cu ildə bu rəqəm 715-ə düşüb. 2019-cu ildə isə bir qədər artım var, 1093. Amma biz sadəcə araşdırmaq imkanımız olmadı ki, deməli bu rəqəmlər nə qədər reallığı əks etdirir və həmçinin ölkənin regionları üzrə bölgüsü necədir. Sadəcə o 5 və daha çox uşağı olan ev təsərrüfatlarının bölgüsünü araşdıranda rayonlar üzrə belə məlum olurdu ki, Cəlilabad, Lerik, Yardımlı, Masallı rayonlarında və Gəncə şəhərində 5 və daha çox uşağı olan ailələrin sayı üstünlük təşkil edib ölkənin digər regionlarına nisbətən. Bu məlumatlar deməli Dövlət Statistika Komitəsinin saytında var, açıq məlumatlardır. Sadəcə amma rəqəmlər şəklindədir. Yəni hər hansı bir rəqəmlər üzərində analizin aparıldığı, araşdırmanın aparıldığı ilə bağlı ayrıca məlumat yoxdur. Bizim bu müddətdə apardığımız araşdırma nəticəsində deməli həm də çoxuşaqlı ailələrin, xüsusən təhsil alan çoxuşaqlı ailələr, hansı ki ailədə çoxuşaqlı ailədir və təhsil alan uşaqlar var, ümumi orta təhsil alan uşaqlar, həmin ailələrin ciddi problemi olduğunu əksər ekspertlər vurguladılar. Çünki Azərbaycan da vurguladığı kimi distant təhsilə keçəndən sonra onların distant təhsilə qoşulması üçün ailədə ağıllı telefon, kompüter və digər qurğuların mövcudluğu, internetə çıxış imkanı məncə xüsusi bir araşdırma tələb edirdi. Çünki onun təsirləri mən bildiyimə qədər bugünə qədər öyrənilməyib. Baxmayaraq ki, artıq bugün martın biz əvvəllərini yaşayırıq. Bir ildən çox vaxt keçib ki, COVID-19-da bağlı əyani təhsil dayandırılıb və ilin əksər hissəsinin həm ötən tədris ilinin ikinci yarımını, həm bu tədris ilinin birinci yarımını biz distant təhsil formasında keçmişik və o uşaqların təhsil göstəricilərlə bağlı Təhsil Nazirliyinin belə deyək, virtual məktəb proqramı üzərindən məncə aydın bir təsəvvür yarana bilib ki, hansı uşaqlar qoşulmur distant təhsilə və bu qoşulmayan uşaqların ən azı hansı ailələrdən təmsil olunduğunu da öyrənmək olar. Bu məlumatları araşdırmaq çox asandır. Amma təəssüf ki, hələ ki, mediada da bununla bağlı məlumata rast gəlməmişik. Eyni zamanda bu istiqamətdə hər hansı araşdırmanı görməmişik. Ümumilikdə belə deyə bilərəm ki, Sabit bəy, millət vəkillərindən də verilən cavabları, həm də ekspertlərdən aldığımız cavablar göstərdi ki, hökumət sırf çoxuşaqlı ailələrə yönəlik hansısa proqramlar icra etməyib və hələ ki gözlənilmirdi ki, yəni müzakirə də aparılmırdı ki, belə bir proqram qəbul olunacaq. Təşəkkür edirəm, Xalid bəy. Mən belə başa düşdüm ki, ümumiyyətlə, yəni sizin əsas sorğularınız belə başa düşdüm ki, dövlət qurumlarına yönəlib də, elədirmi? Bəli, bu sahə ilə məşğul olan aidiyyəti dövlət qurumlarına yönəlmişdi və dediyim kimi parlamentin sosial siyasət komitəsinə və bir də həmin komitədə təmsil olunan millət vəkillərinə və müstəqil ekspertlərə. Müstəqil ekspertlərlə telefonla danışmışdıq, digər qurumlara isə suallarımızı ünvanlamışdıq, rəsmi informasiya olsun demişdik. Çoxuşaqlı ailələrlə görüşlər olubmu, yoxsa bu? Xeyr, çoxuşaqlı ailələrlə xüsusi görüşlər təşkil edə bilmədik.
Çünki yox, belə görüşlər layihə çərçivəsində oldu. Yəni sadəcə mən aparmamışdım, bəli. Onu Fərman bəy aparmışdı, səhv etmirəmsə. İki rayonda və Bərdə rayonunda da aparılmışdı, bəli. Mingəçevir Bərdə rayonunda. Tədqiqatın digər tərəfi idi və mənim belə deyək, onunla danışmaq üçün əlimdə bu dəqiqə yetərli informasiya yoxdur. Təşəkkür edirəm. Azər müəllim, ümumiyyətlə, gəlin əvvəlcə sizin əldə etdiyiniz tapıntılar, nəticələri bir nəzərdən keçirək, mümkünsə. Buyurun. Məsələn, başqa sualım. Bu problemdən danışanda bayaqları qeyd olundu ki, xüsusi əvvəldən dövlət siyasəti yoxdur və yaxud ən geniş yayılmış dövlət siyasəti ünvanı sosial yardım mexanizmidir. Məsələn, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin verdiyi məlumata görə 2020-ci ildə pandemiya ilində Azərbaycanda ünvanı sosial yardım olan ailələrin sayı 77 min ailə olub. Bayaqlar biz də qeyd edirik ki, məsələn, Statistik Komitəsinin məlumatlarına və Xalil bəy də istinad elədi o məlumatlara ki, Azərbaycanda illər üzrə 4-cü uşaq və ondan sonra doğulan uşaqların sayı olan ailələrin sayını hesablayanda Azərbaycanda 2020-ci ildə təqribən 75-80 min çox uşaqlı ailənin olduğunu görürük. Yəni, İlk baxışdan belə bir baxış formalaşa bilər ki, elə 77 min ailəyə ünvanı sosial yardım göstərilirsə, bu ailələr hamısı əhatə olunur. Ancaq burada çox ciddi bir problem ondan ibarətdir ki, çox uşaqlı ailələrin haradasa 55-60% rayonlarda kənd ərazilərində yerləşir, şəhərlərdə yox, kənd ərazilərində. Və Azərbaycanda ünvanı sosial yardım mexanizmində də belə bir element var. Əgər ailədə üzvlərdən hər hansı birinin ailə üzvlərinin torpağı varsa, torpaq payı varsa artıq onlara ünvanı sosial yardım verilmir. Və kənd yerlərində də nəzərə alsaq ki, həmin o çox uşaqlı ailələrin olduğu əksər ailələrdə torpaq payı var, bu demək ki, o ailələrin böyük əksəriyyəti bu ünvanı sosial yardımdan kənarda qalır. Və pandemiya dövründə də bayaqlar dediyimiz kimi, çox uşaqlı ailələr kənd yerində 4-5 uşaq olan ailələrdə distant təhsil üçün eyni zamanda onların kompüterdən, ağlı telefonlardan, internetdən istifadə imkanları artıq olmaması ortaya çıxır. Onların, xüsusən ilə pandemiya ilə kənd yerlərində də insanların işləməsində, kənd səlavat məhsulların istehsalına xeyli problem yaratdı. Onların maddi vəziyyətinin ağırlaşması bölümünü göstərdi. Əgər xüsusi olaraq həmin ailələrdə COVID-19 xəstəliyinə tutulan, belə deyək ki, ailə üzvləri olubsa, əlavə olaraq onların müalicəsi xərcləri də əlavə bir problem olaraq ortaya çıxdı. Yəni, doğrudan da bizim elə layihə çərçivəsində Mingəçevirdə və Bərdədə aparılan, xüsusilən hər iki ərazidə bir çox uşaqlı ailələrlə sorular keçirilmişdi. Orada da görsəndik ki, əslində, bilavasitə çox uşaqlı ailələrin özlərinə yönəlik təəssüf ki, hökumət qurumlarının hər hansı bir başa siyasəti olmuyor. Dəstək siyasəti də ümumiyyətlə, belə deyək ki, təsirə məruz qalan ailələr olub. Ancaq bu, belə deyək ki, konkret olaraq çox uşaqlı ailələr harada olub, onların hansı problemləri olub, bundan maraqlanan, hətta belə deyək, bələdiyyə səviyyəsində belə bundan xüsusi olaraq maraqlananlar olmuyor. Elə tədqiqatın da gəldiyi nəticə ondan ibarət oldu ki, hökumətin ümumi adi dövrlərdə çox uşaqlı ailələrə və yaxud ümumiyyətlə uşaqların stimullaşdırmasına yönəlik siyasətin olub-olmamasına nasılı olmayaraq. Pandemiya dövründə, xüsusilə fövqəladə hallar şəraitində, başqa növ fövqəladə hallar şəraitində, çox uşaqlı ailələr mütləq şəkildə hökumətin dəstəyi almalı olan qruplardır. Yəni, hökumətin ola bilər ki, belə deyək, uşaqların doğulmasını stimullaşdırması istiqamətində bir siyasət olmasına heç bu arada düşünməsin. Ancaq fakt olaraq ölkədə artıq çox uşaqlı ailələr varsa və Azərbaycanda uşaq hüquqları sahəsində çox saylı konvensiyalara qoşulubsa və bunu da elə bu yaxınlarda qəbul olunmuş belə deyək, Azərbaycan Respublikası uşaqlara dair 2020-2030-cu illər strategiyasını öz əksini tapıb və orada da qeyd olunur ki, Azərbaycan uşaq hüquqları sahəsində bütün beynəlxalq sənədləri imzalayıb, qoşulub, onları dəstəkləyir. Hətta bununla bağlı 2020-2025-ci illər üzrə proqram da 2020-ci ilin 27 noyabrında prezident tərəfindən təsdiqlənir. Çox uşaqlı ailələrdə olan uşaqlar da uşaq hüquqları var və bu hüquqların qorunması tələb edir ki, hökumətin mütləq çox uşaqlı ailələrin
dəqiq siyasi və dislokasiyası haqqında məlumat olmalıdır. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, düzdür, bilavasitə buna məsul qurum olmasa da, həm həmin qurumda, həm ailə, qadın, uşaq problemləri üzrə dövlət komitəsində, hansı ki bu məsələ bilavasitə bu komitənin, belə deyək ki, səlahiyyətindədir, onlar bu işə cavab verdilər. Onlar mütləq çoxuşaqlı ailələrin haqqında tam bir məlumat bazası formalaşdırmalıdır ülkədə. Eyni zamanda Dövlət Statistik Komitəsi də çoxuşaqlı ailələrlə bağlı statistik uçotun aparılması təkmilləşdirməlidir. Yəni, bu çox önəmlidir. Yenə deyirəm ki, hökumətin çoxuşaqlı ailələri dəstəkləmə yönəlik xüsusi siyasət olub-olmamasından asılı olmayaraq bu olmalıdır. Çünki artıq COVID-19 pandemiyası göstərdi ki, bundan sonra dünyanın nələr gözləyəcəyini heç vaxt biz deyə bilmərik. Bu cür pandemiyalar davam edə bilər. Müxtəlif fövqəladə hallar ola bilər və bu cür hallarda xüsusilə bu cür həssas qruplara, çoxuşaqlı ailələrin olduğu qruplara onların dərhal müəyyən edilməsi üçün bunlar hardadılar, hansı problemlərlə üzləşə bilərlər, mütləq şəkildə ilk növbədə belə bir statistik məlumat bazası formalaşdırılmalıdır və bu baza təbii ki, açıq olmalıdır. Bütün dövlət qurumlarının buna çıxışı olmalıdır, o cümlədən ictimaiyyətin. İkincisi, mütəmadi olaraq Avropa və demək olar ki, bir çox ölkələrdə olduğu kimi, eyni il, eyni zamanda Uşaq Hüquqları Konvensiyası tələb etdiyi kimi, mütəmadi olaraq bu cür ailələrdə sorğular keçirilməlidir, onların problemlərinin aşkarlanması ilə bağlı. Və o problemlərin aşkarlanıb ortaya çıxarılıb və vaxtında həll olunması istiqamətində adımlar atılmalıdır. Bu da çox önəmli bir məqamdır, çünki deyirəm ki, söhbət mütləq şəkildə çoxuşaqlı ailələrin hansısa formada stimullaşdırılmasından getmir çoxuşaqlılığın. Yəni, bu başqa bir mövzudur. Olmalıdır, olmamalıdır mı sualına mən indi cavab vermək istəmirəm. Ancaq bu dediyim element olmalıdır ki, bu cür xüsusi hallarda bu cür qruplara yönəlik xüsusi siyasət işlənilsin. Və ən vacibi, eyni zamanda bu cür ailələrə ən yaxın, belə deyək ki, qurumlar olaraq həm yerlərdə yerli icra hakimiyyətinin nümayəndələri, həm də bələdiyyələr davamlı olaraq bu cür ailələrin şotunu aparmalı, onların problemlərinlə maraqlanmalı və bununla bağlı, belə deyək, lazım dövlət qurumlarına məlumat ötürməlidir. Təşəkkür edirəm, Azər müəllim. Sabit bəy, Azər bəyin dediyi ünvanlı sosial yardımla bağlı bir fikir əlavə etmək istəyərdim. Ötən il mətbuatda yayılan informasiyalara görə və deməli əvvəl asılı təminatlı ailələrin də xeyri şikayətləri var. Ünvanlı dövlət sosial yardımı da artıq ötən ildən bir il müddətinə təyin edilir, hansı ki əvvəllər bu iki il müddətinə təyin edilirdi. Təbii ki, pandemiya dövründə belə bir qərarın verilməsinin özü də anlaşılmazdır və mən hər hansı əsaslandırmaya rast gəlməmişəm ki, niyə məhz artıq bir il təyin edirlər. Baxmayaraq ki, o ailələr hökumətin dediyinə görə az təminatlı ailələrdir və çoxu da çox uşağı, daha doğrusu uşaqla, həm uşağı çox olan ailələrdir. Amma bu ailələrə yönəlik bu sosial müdafiə tədbirini də müddətini bir ilədək azaldıblar. Bunun özü də bir anlaşılmazdır hökumətin sosial siyasəti baxımından. Aydındır. Deməli, indi biz yekun olaraq Azər müəllim pandemiyanın dərsləri kimi nələri qeyd edə bilərik? Allah eləməsin, gələcəkdə də belə bir pandemiyalarla üzləşək. Amma çıxartdığımız dərslər nədən ibarət? Yəni, dərsləri bir daha burada səsləndirin xahişidir. Əslində, elə birinci dərs ondan ibarətdir ki, təəssüf ki, bizim bu tədqiqatımız yalnız çoxuşaqlı ailələrə münasibətdə deyil, elə işsizlərə, hətta belə deyək, özü üçün məşğul olub, gündəlik işlərlə məşğul olan qruplara yönəlik, eyni zamanda xüsusilə də çoxuşaqlı ailələrə yönəlik tədqiqatlar göstərir ki, hökumətin indiki mövcud həm məlumat bazası deyək, həm də siyasət bazası bu cür fövqəladə hallarda həssas qruplara yönəlik siyasət, çevik siyasət yürütməyə hazır deyildir. Yəni, bu çox ciddi bir elementdir. Ona görə də bu pandemiyanın ilk dərsi ondan ibarət olmalıdır ki, hökumət bu cür çevik qruplara yönəlik, bu cür həssas qruplara yönəlik çevik siyasət yürütmək üçün mütləq şəkildə bu cür qrupların hər biri haqqında çox detallı məlumat bazasına malik olmalıdır. Bu məlumat bazasında
hansı məlumatlar olmalıdır? Təbii ki, ilk növbədə bunların sayı, onların dislokasiyası, onların problemləri haqqında məlumatlar olmalıdır. Onların bu cür fövqəladə hallarda, pandemiya şəraitində onları gözləyə biləcəyən risklərin sistemləşdirilməsi olmalıdır. Məsələn, həmin ailələrdə gəlirlər nədən ibarətdir və bu cür fövqəladə vəziyyət onların gəlirlərinə necə təsir göstərir? Mütləq şəkildə bununla bağlı bir məlumat bazası olmalıdır ki, hökumət bu cür addımlar zaman ilk növbədə həmin yönəlik qrupa yönəlik konkret siyasət addımları müəyyənləşdirsinlər. İkincisi də yerli qurumların, yəni həm yerlərdə hakimiyyət qurumlarının, icra hakimiyyət qurumlarının, həm bələdiyyələrin bu cür həssas qruplara yönəlik siyasətləri yenidən işlənməlidir. Onların daha çevik qərarlar qəbul edib həyata keçirə bilmələri üçün bütün zəruri addımlar atılmalıdır. Və nəhayət ən vacibi hökumət bu cür hallarda həyata keçirdiyi bütün növ tədbirlərin ünvanlılığı artırılmalıdır. Yəni, həssas qruplara filan qədər ailəyə biz ərzaq yardımı göstərdik hesabatından öncə bu ərzaq yardımı göstərilməli olan ailələrin siyasi dəqiq müəyyən olunmalıdır. Hansı ailələrdir bunlar? Yəni, bu da gizli bir şey deyil. Hökumət qurumları adətən hesabat xətrinə iş görürlər və deyirlər ki, biz bu qədər ailəyə yardım göstərdik. Ancaq həqiqətən o yardımlar lazım olan ünvanlara çatdı. Bunun hər hansı bir, belə deyək ki, hesabatlılığı yoxdur. Və ən vacibi, bütün hallarda dünya təcrübəsi onu göstərir, Sabit bəy. Bu cür fövqəladə hallarda hökumət qurumları nə qədər ciddi cəhd eləsələr də, bu cür həssas qrupların bütün ehtiyaclarını qarşılamaq iqtidarında ola bilməz. Hətta xoş niyyətlə buna çalışsa da. Ona görə də hökumət çalışmalıdır ki, yerlərdə qeyri-hökumət təşkilatlarından vətəndaş cəmiyyətinin imkanlarından yararlansın. Zaman-zaman bu vətəndaş cəmiyyətinin özünü üçün, özlərinin bu cür həssas qruplara yönəlik tədqiqatlar aparması, onların belə deyək ki, problemlərin aşkara çıxarılmasına onların xidmətlərindən istifadə eləsin. Təşəkkür edirəm. Azər müəllim, siz çıxışınızın əvvəlində qeyd etdiniz ki, pandemiyanın çox uşaqlı ailələrə təsirləri əsasən iki istiqamətdə olub da. Bir bu distansiyon təsirlə əlaqədar, elədir mi? Bir də ki, psixoloji problemlərin yaşanması da ailələrdə. Çünki hamısı qapanır bir yerə və təbii ki, burada müəyyən bir, necə deyim, psixoloji baxımdan gərginliklər yaşanır. Əsas bu idi da ikisi. Biz qrupları ikidir. Yəni, əslində qalsa, beynəlxalq araşdırmalarda da bu 8 istiqamətdə təsnifləşdirilir, Sabit bəy. 8? 8 istiqamətdə, bəli. Yəni, ancaq onlar ümumiləşdirəndə, bir qədər də konkretləşdirəndə sizin dediyiniz elementlərə gəlir. Bir qədər də təbii ki, həmin dövrdə o maddi sıxıntılar özlərini müxtəlif formada göstərir. Yəni, bu adi gündəlik, belə deyək, dolanışıq problemlərindən tutmuş, onların əlavə müalicə xərcləri, əlavə idman və digər, belə deyək, zəruri ehtiyaclar. Ancaq bütün hallarda, bəli, bu özünün maddi sıxıntılar formasında və həmin o dediyimiz ailə məişət və psixoloji gərginliklər formasında özünü göstərir. İndi bu distansiyon təsirlə əlaqədar. Bəli. Problemlər yaşandı çox uşaqlı ailələrdə də. Bu açıq aydın inkar olunmaz bir şeydir, faktdır. Bəli. Bu situasiyadan bu distansiyon təhsil davam edərsə nə etməlidir sizcə dövlət? Sabit bəy, çox vacib bir sual verdiniz. Məsələn, ondan ibarətdir ki, hətta məhz Avropadan deyil, qonşumuz olan, qardaşımız olan Türkiyədən misal gətirsək, orada bu dövr ərzində ailələrə, xüsusilə çox uşaqlı ailələrə müəyyən planşetlərlə, müəyyən belə deyək ki, planşetlərlə yardım göstərilib ailələrə ki, onların bu təhsili əldə etmək imkanları uşaqların genişlənsin. İkincisi, onlara mütləq şəkildə universitetlər tərəfindən, təhsil məktəblər tərəfindən və hökumət tərəfindən xüsusi internet paketləri təqdim olunub ki, onlar davamlı olaraq bu xidmətlərdən istifadə edə bilsinlər. Və əlavə olaraq da təbii ki, həmin evdə təhsil alan uşaqlara əlavə əgər onlar təhsil xidmətləri əldə etmək istəyirlərsə, xüsusi qruplar yaradılıb ki, dərnəklər yaradılıb ki, onlarla əlavə belə deyək məşğul olsun. Könüllülərdən ibarət dərnəklər. Hətta mən deyim ki, Türkiyədə bu təcrübə bir qədər az oldu, Avropada daha geniş yayıldı. Xüsusi saytlar vasitəsilə onlayn psixoloji dəstək tədbirləri həyata keçirildi.
Görünür biz bu təcrübədən mütləq şəkildə bizim ölkəmizdə də yararlanmalıdır. Yəni siz qeyd etdiyiniz kimi, yəqin ki, dövlətimiz elə ailələrə mütləq şəkildə planşetlər, uşaqlar üçün planşetlər paylamalıdır da, düzdürmü? Əlbəttə ki. Özellikle bu çünkü, dövlət... Çünkü eğer dövlət, dövlətimiz pulsuz orta təhsilə məhsuldur. Elə değil mi? Bəli, əlbəttə ki. Bu mütləq xarakter daşıyır, pulsuz olmalı. Ha, bu pulsuz olmalı olduğuna görə, demək texniki baxımdan bunu təmin etmək lazımdır. Da. Bəli. Bu yəqin ki sizin belə bir təklifiniz var da, indi siz müəyyən tövsiyələr paketi hazırlayırsınız. Bu, bəli, bəli, Sabir Bey. Hansı xərclərlə qarşılana bilər? Deyək ki, bu hesablama aparılıb mı? Bir çox uşaqlı... Belə bir tam hesablama yoxdur. Ancaq məsələ ondan ibarətdir ki, artıq planşet, xüsusilə Avropa ilə Türkiyədə də, xüsusilə orta məktəblərdə, təhsilin ayrılmaz bir elementinə çevrilir. Yəni orta təhsildə, məktəb ümumi orta təhsildə planşetlər tələbə üçün həmin dərslik kimi ayrılmaz bir elementə çevrilir və bunun təminatını hökumətlər öz üzərinə götürür. Demək bizdə də bu olmalıdır. Olmalıdır, əlbəttə ki. Və bu elə böyük bir xərc tələb edən element deyil məncə. Əlbəttə, əlbəttə. Yəni, bunu ayrıca araşdırıb təhlil aparmaq olar ki, nə boydadır. Ancaq yenirəm ki, Azərbaycan hökuməti özü belə deyək ki, bir müddət dövlət proqramında belə bir şey də var idi. Böyük neft pulları gələnə qədər ki, dövrdə ki, o vaxtı Kür kompüterləri, bütün o məktəblərin kompüterləşdirilməsi proqramından sonra belə bir proqram nəzərdə tutulmuşdu ki, bütün aşağı sinif şagirdləri planşetlə təmin olunsun. Sonradan nədənsə bu unuduldu. Ancaq müasir belə bir qərar, sizdə məlumat varmı ki, belə bir qərar hazırlanır? Qərar deyil, o proqramda... O proqramda öz əksini tapmışdı, ancaq o qərarı çevrilmədi, təəssüf ki. Sabit bəy, səhv etmirəmsə, bəzi məktəblərdə pilot olaraq o layihə icra olundu. Tətbiq olundu, bəli. Bəli, tətbiq olundu, bəzi məktəblərə vermişdilər. Bizdə deməli Təhsil Nazirliyinin yaydığı informasiyadır. Həmçinin deməli dünya ölkələrinin bəzilərindən mən öyrənmişdim. Hətta bizdə pandemiyadan sonra distant təhsil Böyük Britaniyadan daha qısa müddətdə həyata keçirilmişdi. Yəni təxminən bir həftə sonra artıq keçən il martın səhv etmirəmsə 9-undan ikisində məktəblər qapandı. 9-undan 11-indən martın 11-indən onlayn təhsil verilməyə başladı. Həmçinin iki televiziya ilə davamlı olaraq onlayn təhsil verildi. Və hazırda Təhsil Nazirliyinin əsas arqumenti bundan ibarətdir ki, hər bir ailədə televiziya var və biz iki televiziya vasitəsilə gündəlik olaraq dərs cədvəllərinə uyğun, qurulmuş cədvəllərə uyğun ümumi orta təhsil şagirdləri üçün dərs veririk, onlayn dərs veririk. Eyni zamanda Təhsil Nazirliyinin müvafiq resursları var ki, həmin dərs... Amma televiziya ilə axı üzr istəyirəm, Xalid bəy. Yəni interaktiv əlaqə... Əks əlaqə yoxdur. İnteraktiv əlaqə yoxdur, amma nazirlik bu cür argumentləşdirir ki, biz belə təhsil veririk. Həmçinin bu il Təhsil Nazirliyinin elan etdiyi qrant müsabiqəsi var, 5-ci qrant müsabiqəsidir, səhv etməmsə. O qrant müsabiqəsinin bəndlərinin bir neçəsində az təminatlı şəxslər üçün onlayn təhsil imkanlarının yaradılması nəzərdə tutulur. Təbii ki, bu təkliflərlə məktəblər və həmin məktəblərdə çalışan pedagoji işçilər çıxış edə bilər. Onun neçə faizi dəstəklənəcək mən deyə bilmərəm, amma belə bir elanla mən rastlaşmışam ki, nazirlik ayırdığı, orada səhv etmirəmsə 1 milyon manatlıq bir büdcə var. Onun əsas hissəsini məhz həmin şəxslərin, həmin uşaqlar üçün onlayn təhsilə cəlb olunması üçün imkanların yaradılmasından söhbət gedir. Amma pandemiyadan öncə idi, Sabit bəy, bu da bir maraqlı məlumat düşünürəm ki, biz Bərdə rayonunda bəzi məcburi köçkün məktəblərinin kompüterlə təminatı üçün müraciət etmişdik TİKA təşkilatına və o təşkilat düzdür, pulsuz bu texniki vasitələri verir, amma orada bir tələb var ki, aidiyyatı dövlət qurumu rəy verməlidir ki, məktəblərin buna ehtiyacı var. Həmin vaxtı məlum oldu ki, deməli, Təhsil Nazirliyi belə bir rəy vermir, həmçinin əksər donorlara məlumat verib ki, ölkədə olanlara bizim məktəblər tam olaraq kompüterləşdirilir. Amma təəssüf ki, pandemiya dövründə biz o şəraiti görmədik ki, hansısa məktəbdə əgər kompüter varsa, bu ya müəllimlərə verilsin və yaxud şagirdlərə verilsin ki, müvəqqəti istifadə olunsun. Həmçinin yalnız internet paketi ilə
müəllimlər təmin olundu. Deməli, virtual məktəbdə dərs keçən müəllimlərə internet paketi verildi və bu il Vətən müharibəsindən sonra həm də dərs alan şagirdlərə güzəşli şərtlərlə internet paketi verilirdi. Amma bu paketin də xərclərini bildiyim qədər mobil operatorların özləri çəkirdi. Yəni, burada dövlətin hansı bir rolu yox idi. Eyni zamanda, Sabit Bey, ölkəmizdəki qeyri-hökumət təşkilatlarının durumu da imkan vermiş ki, bunlar da həmin ailələrə dəstək üçün hər hansı imkanı yaratsınlar. Məsələn, bizim Regional İnsan Hüquqları və Media Mərkəzinin ofisi Bərdə rayonunda yerləşir. Cəmi 5 kompüterimiz var idi və ötən ildən biz, amma yerləşdiyimiz qəsəbədə olan uşaqlara o imkanı yarada bilirik ki, onlar gəlib onlayn təhsilə qoşulsunlar orada. Orada da yer məhdudiyyəti və texniki imkanların azlığı tam olaraq əhatə etməyimizə imkan vermirdi. Yəni, bu təşkilatların da düşünürəm ki, əgər hər hansı bir iş imkanları olarsa və ölkədə normal şərait olarsa qeyri-hökumət təşkilatlarının fəaliyyəti üçün, onlar da imkan yarada bilərdi ki, həmin şəxslər onlayn təhsilə qoşulsunlar. Çünki bunu düşünmürəm ki, yaxın illərdə dövlət tam olaraq təmin edə bilsin. Təşəkkür edirəm, Xalid bəy. Hörmətli izləyicilər, artıq vaxtımız sona gəlib çıxıb. Sonda nələri qeyd etmək istərdik. Birincisi, bax belə şəraitdə, pandemiya şəraitində, qərarlar mümkün qədər sürətlə qəbul edilməlidir. Sonra əgər nəsə unudulubsa, hansısa deyək ki, tədbirin həyata keçirilməsi. Yəqin ki, dərhal, çox qısa müddətdə düzəlişlər edilməlidir, əlavə qərarlar qəbul edilməlidir. Məncə, bax, burada biz nəsə səngiyirik, proseslər çox ləng gedir. Pandemiyanın əvvəlində tədbirlər planı qəbul edildi, təsdiq edildi və sanki sonra bunu heç dəyişməyə ehtiyac olmadı və genişləndirməyə ehtiyac olmadı. Axı, bax, bu çox çox uşaqlı ailələrin timsalında biz nəyi görürük? Açıq, aydın bir problem var. Distansiyon təhsilin təmin edilməsi sahəsində texniki təcizat problemi. Hansını ki, dövlət, bizim dövlət, həll edə bilər, elə bir problem yoxdur. Yəni, anlaşılmaz bir situasiyada biz bilirik ki, ya ki 10 minə yaxın, ya 7 minə yaxın çox uşaqlı ailə var. Elə deyə Azər müəllim. Təxminən o qədərdir. Ha? Bəli. Bilirik də, açıq aydın bilinir ki, bu ailələrdə distansiyon təhsillə problemlər olacaq. Çox qısa zamanda olmazdırmı ki, nə böyük sayda? Bu ailələrdə yaşayan, bu ailələrin üzvü olan bu uşaqları planşetlərlə təmin etmək. Axı dövlətin məsuliyyətidir də bu pulsuz təhsili təmin etmək. İndi belə bir şəraitə düşmüşük, pandemiya şəraiti. Buna etmək olar. Üzr istəyirəm. Həmçinin bunu deməli dövlətin əlində, Təhsil Nazirliyinin əlində çox dəqiq informasiyalar var. Yəni deməli hazırda istifadəyə verilən Microsoft Teams proqramı vasitəsilə hər gündəlik dərsə qoşulan bütün uşaqların qeydiyyatı orada gedir və proqramın sadəcə analiz etmək yetərlidir ki, hansı məktəbdən hansı uşaqlar davamlı olaraq onlayn təhsilə qoşulmur, bunu yəni analiz edib ortaya çıxarmaq üçün o rəqəmləri düşünürəm ki, bəlkə də bir həftə yetərli olar, bəlkə də daha qısa müddətdə. Ona görə nazirlik səviyyəsində bunu çox qısa müddətdə o məlumatı hazırlayıb dövlət orqanları qarşısında qaldırmaq olar ki, dövlətin qarşısında. Nə qədər uşaq qoşulmur onlayn təhsilə və onları təmin etmək üçün nə qədər vəsait lazımdır. Düşünmürəm ki, o böyük bir məbləğdə vəsaitdən söhbət gedəcək. Bəli, bəli. Hörmətli iştirakçılar, hörmətli qonaqlar, mən sizə təşəkkürümüzü bildirmək istərdim proqram adından. Çox sağ olun, vaxt tapıb qoşuldunuz bizim bugünkü müzakirəyə. Ümid edirəm ki, bizim bu bugünkü müzakirəmizi seyr edənlər də yəqin ki, özləri üçün hansısa faydalı məlumat əldə etdilər. Yəni, hər birimizi düşündürən məsələlər var. Və əgər biz görürüksə ki, hansısa istiqamətdə addım atıla bilər ki, problem həll edilsin, əlbəttə bu atılmalıdır da. Bəs pandemiya ilk növbədə nəyi tələb edir? Çevik qərar qəbul etməni.
bugün, sabah nesil değişirse mutlak gerek müvafiq kararlar kabul edilsin. Ve bak bugün gördüğümüz ne oldu bizim bugünkü müzakiremizde? Ki bir sıra diğer ülkelerden farklı olarak ülkemiz təəssüflər olsun ki, bak bu distansiyon təhsili lazım olan səviyyədə təşkil etmək bacarığına malik ola ola biz burada nəsə axsadıq. İndi heç olmasa buradan o yana gəlin elə qərarlar qəbul edək ki, uşaqlarımız təhsildən qalmasınlar da. Axı bu uşaqlar təhsildən qalırsa, deməli biz rəqabətə davamlı gənc nəsli yetişdirə bilmirik. Və bu ölkəmizin axırı nə olacaq olsa o halda. Yəni ki, elə problemlər üzdə var ki, onlar həll edilə bilər. Bizim dövlət üçün problem deyil və həll edilməlidir. Gəlin arzu edək ki, bunlar tezlikdən həll olunacaq. Bu qədər. Diqqətinizə və səbrinizə görə təşəkkür edirik. Yeni görüşlərə qədər sağ olun.